Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, əvvəlcədən xəbər verildiyi kimi, ölkə ərazisində yanvarın 31-dən fevralın 1-i səhərədək qeyri-sabit hava şəraiti davam edib. Yağıntılı olub, qar yağıb, bəzi yerlərdə intensiv olub. Düşən yağıntı miqdarı Bakıda və Abşeron yarımadasında 1-10 mm təşkil edib. Qarın hündürlüyü 23 sm-ə çatıb. Havanın minimal temperaturu fevralın 1-də Bakıda və Abşeron yarımadasında 1-3 dərəcə şaxta təşkil edib. Sevda Cəfərova, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərtac.